Bu günlərin Bakı Beynəlxalq Avtovağzalına bir ictimai nəzarət keçirmək fikrinə gəldik. Və baxış keçirəndə də eyni zamanda daim oradan istifadə edildiyiniz hallarda burada sərnişinlərə xidmətdə bir balaca çətinliklər hiss eləyirik. Göründüyü kimi halal dönər yazılan yerdən keçiddir. Beynəlxalq Avtovağzala keçiddir. Həm də Beynəlxalq Avtovağzaldan bu avtobus dayanacağına olan keçidin funksiyasını yerinə yetirir. Bu ət dönərdir və bu reklamlar olan yerdir, əksinə onlar pilləkəndir. Yəni videodan göründüyü kimi sərnişin dayanacağında onlarla marşrutlar üzrə işləyən avtobuslar dayanır. Görünür ki, nəzarət keçirən inspektorlar da oradadır. Amma bu videoda görsənin bu Əlvan Market falan, bütün bunlar hamısı o pilləkənin altında yerləşdirilmiş. Pilləkənin piyadalar keçdiyi, keçməli olduğu daha doğrusu pilləkən birbaşa Beynəlxalq Avtovağzalın ikinci mərtəbəsi ilə deməli şəhərlər arası işləyən avtobuslara, beynəlxalq marşrutlar üzrə işləyən avtobuslarla şəhərlər arası işləyən avtobuslar arasında bir bağlantı, keçid olmalıdır. Əslində məqsəd yönlü görünür ki, piyadaların keçidi çətinləşdirilmişdir. Həm belə deyək, turist məqsədi ilə gələn sərnişin heç cürü buradan anlaya bilməz ki, harada keçmək lazımdır, necə keçmək lazımdır. Bir işarə, belə deyək də, beynəlxalq normalara cavab verən heç bir işarə yoxdur. Çaşıb qalırsan ki, haradan keçməlisən, baxırsan, bu pilləkəndən də görsəniz ki, pilləkənin qabağına qıfıl qoyulub. Keçid bağlanıb, qıfıl qoyulub. Həmin bu pilləkənin qarxırsan, yuxarısında bir ərazi var, plaşatka deyək. Həmin o plaşatkada birbaşa ora keçidin də yeri sökülübdür. Belə anlaşılmaz bir vəziyyətdir. Pilləkənin altında ticarət obyektləri. O nə məqsəd daşıyırdı? Heç cürə anlaşılmazdır. Eyni zamanda dayanacağa baxırsan, görürsən ki, dayanacaqda Bakı Kartın aparatları yerləşdirib. Onlarla bəlkə yüzlərə yaxın marşrut bura daxil olur. Orada cəmi 3 nəfər adamın ayaq üstə durmağa, həm də oturmağa imkanı var həmin dayanacaqda. Bəs indi bunun qışı var, yağışı var, suyu var. Bu sərnişinlər nə cürə durmalıdırlar orada? Yağış su bunları nə günə qoyacaqlar? Eyni zamanda avtovağzala gələn sərnişinlər üçün, eyni zamanda həm də çıxan sərnişinlər üçün. Belə başa düşülməzdir vəziyyət. Kassalarında vəziyyəti çox çətindir. Kassalarda keçid də arxadan keçmək lazımdır. Hətta qalxırsan, beynəlxalq avtovağzalın daxilində də o kassaları tapıb oradan bir nəsə bilet almaq məsələsi çox müşkül məsələdir. Nəsə çox yaxşı olardı ki, bu ictimai baxışdan, ictimai nəzarətdən də bir nəticə çıxarılıb tədbirlər görülərdi. Çox yaxşı olardı. Biz də şad olardı. Həqiqətən də Bakı Avtovağzalı beynəlxalq standartlara tam cavab verən, böyük, bəlkə də deyim ki, dünyada analog olmayan bir avtovağzaldır. O formada da tikilib, qoyulub. Amma bu qovuşuqda yaradılan vəziyyət, yaranmış vəziyyət orada görülən böyük işlərə çox böyük kölgə salır, yəni bu yol verilməzdir. Çox yaxşı olardı ki, bunu bir videoda nəticə çıxardıb, ona tədbir görürüz.